Hər vaxtınız xeyir olsun. Bugün biz yenə də debitdə buraxılan səhvlərdən istifadə mövzunu davam etdirəcəyik. C4, B6. C4-də B6 gedişi təbii ki, yaxşı gedişlər sırasında deyil, lakin biz bu variantı da əgər C4 oynayırıqsa bilməliyik. C4, fil B7. Fil B7 C4 piyadasına hücum edir. Fil D3 gəlib qoruyuruq. Fil B7 məqsədi F5 gəlməkdir. F5. F5 gedişinə Y vururuq. Yəni fil C2 gedişindən qorxmuruq. Və rəqib təbii ki F5 gəlməkdən məqsədi Y gedişinə fil C2 oynamaq olduğuna görə fil C2 vurur. Vəzir H5 şah J6. J6-nı da vururuq. H1 filin itirilməsindən qorxmuruq. Çünki hal-hazırda fil H1 gedişində J7 mat var. Burada At F6 gedişi də səhvdir. Çünki At F6 gedişdə biz CH vururuq. H5 gedişində isə Fil J6 mat var. İndi geri qayıdaq. Burada Fil J7 oynamalıdır qaralar. Biz CH vurub şah deyirik. Şahın yeganə gedişi F8 xanasına gəlməkdir. Biz burada At F3 gedişini edirik. At F3 gedişinə Fil H1 gedişi var və At F6 gedişi var. Fil H1 gəlmək də yaxşı deyil, çünki at E5 var, vəzir F7 mat istəyirik. Fil D5 gəlib F7 xanasını qoruyarsa, o zaman biz at F6 şah, şarj F7, at H8 və sonra yenə də burada gördüyümüz kimi ağlar bir neçə gedişə mat edir. Burada düzgün gediş at F6-dır. At F6 gedişinə biz vəzir J6 gəlməyə məcburuq, çünki at vəzirimizə hücum edib, fil H1 vurur. Fil H6. Vəzir J7 mat etmək istəyirik. Top H7 vurmağa məcburdur. Atı o zaman J5 xanasına gəlirik. Məqsədimiz vəzir F7-dən mat etməkdir. Burada qaralar fil H6 oynayır. At vurur H7, at vurur H7. Vəzir H6 şah deyirik. Şah F7 gəlməyə məcburdur. Vəzir H7 şah. Şah E6 gedişinə. E6 gəlməyə məcburdur. Çünki şah F6 gedişinə gələrsə vəzir J6 matdır. Şah E6 gedişinə vəzir J6. Şah D5 gəlir. At C3 şah deyirik. Yeganə gediş şah D4'dür. Vəzir J5 gəlirik. Və vəzir E3 matdan çıxış yolu yoxdur. Hər hansı bir gedişə biz vəziri E3 xanasına gələrək mat edirik. Bu qədər.